Prezident İlham Əliyev mayın 7-sində Beynəlxalq Cüdo Federasiyasının prezidenti Marius Vizeri qəbul edib. Bakıda ümumili lider Heydər Əliyevin xatirəsinə həsr olunmuş cüdo üzrə böyük dəbirqə beynəlxalq turnirinin çox yaxşı təşkil olunduğunu deyən dövlətimizin başçısı son dövrlər idmançılarımızın müxtəlif yarışlarda qazandığı böyük uğurların önəmini qeyd etdi. Cüdo üzrə milli komandamızın bu yaxınlarda keçirilən Avropa çempionatında yüksək nəticələr əldə etdiyini xatırladan prezident İlham Əliyev bu idman növünün Azərbaycanda populyarlığının getdikcə artdığını vurğuladı. Ölkəmizin gələcəkdə beynəlxalq yarışlarda daha fəal və dinamik iştirak edəcəyinə ümidvar olduğunu dedi. Beynəlxalq Cüdo Federasiyasının prezidenti Marius Vizer Bakıda keçirilən cüdo üzrə böyük dəbirqə beynəlxalq turnirinin yüksək səviyyədə təşkilindən məmnunluğunu ifadə etdi. Azərbaycanda cüdonun inkişafını daim dəstəklədiyini qeyd edən Beynəlxalq Cüdo Federasiyasının prezidenti Marius Vizer ölkəmizin cüdo üzrə yığmasını yeni strategiya ilə yarışlarda daha yüksək fəallıqla iştirak edəcəyinə ümidvar olduğunu dedi. Marius Vizer 2016-cı il Rio-de-Janeiro yay olimpiya oyunlarında cüdo idmanı ilə bağlı aparılan hazırlıq işlərindən danışdı. Beynəlxalq Cüdo Federasiyası ilə fəal tərəfdaşlıq əlaqələrinin davam etdirilməsinin vacibliyini vurğulayan dövlətimizin başçısı İlham Əliyev, Marius Vizerin Federasiyasının prezidenti kimi ölkəmizə verdiyi dəstəyi yüksək qiymətləndirdi. Bu istiqamətdə səylərinə görə ona minnətdarlığını bildirdi. Azərbaycanda idmana göstərilən qayğıdan danışan prezident İlham Əliyev, ölkəmizdə cüdonun zəngin ənənələrə malik olduğunu vurğuladı. Bu idman növünün inkişafına xüsusi əhəmiyyət verildiyini qeyd etdi. Dövlətimizin başçısı idmançılarımızın dünya və Avropa çempionatlarında, eləcə də olimpiya oyunlarında uğurla iştirak edəcəklərinə ümidvar olduğunu bildirdi.